Bura bizim kəndimizdi. Novxanı. Mən də Polad müəllim də sizin ailənin dostuyuq. Bunu qulağında sırğa elə bir dəfəlik. Həyatda hər şey bir gün dəyişir. Biz də dəyişdik. Hədəfimizə çatmaq üçün yeni həyata başladıq. Onun yaxını, qohumu. Sevgilisi var. Cəhənnəm olun burdan. Daim hörmətinə saxladığımız böyük qardaşımız. Tanış ol. Xan Marleone. Avtoritet gərək, haqqın yanında olsun həmişə. Torpaqlar Novxanı torpaqlarıdır. Bizə məxsusdur.